Yanvarın 27-sinde Bakıda Badamdar Hotel and Residence'de Azərbaycan Urologlar Assosiasiyası, Azərbaycan Andrologiya və Reproduktiv Təbabət Assosiasiyasının təşkilatçılığı ilə I-21-ci Azərbaycan Urologlarının simpozyumu və 2-ci Beynəlxalq Bakı Androloji Zirvəsi keçirilib. Konferansın sədrləri akademik Südeyev İmamverdiyev və professor İlham Əhmədovdu. Simpozyumda İngiltərə, Yunanistan, Türkiyə, Rusiya və Azərbaycanın dəyərli alimləri iştirak edib. Konferans iştirakçılarının apardığı fikir mübadiləsi gələcəkdə urologiya və andrologiya sahəsində pasientlərin müalicəsində ciddi effektiv nəticələrin əldə olunmasına imkan yaradacaq. Tədbirdə urologiya və andrologiya sahəsində ən müasir avadanlıqların istifadə edilməsi qaydaları və onların təcrübi nəticələri sərgilənib. Konferansda vacib hadisələrdən biri Avropa Andrologiyasının ekspertlərinin də iştirakı olub. Androloji və uroloji assosiasiyaların birlikdə keçirdiyi zirvə konferansı çox bir gözəl bir dövrə təsadüf eləyir. Zəfər bayramımızdan sonra ölkəmizi tam azad olunması, bayraqlarımızın ölkəmizin bütün regionlarında ucalması bir dövrünə təsadüf eləyir. Bunun xüsusi əhəmiyyəti var. Çünki bu sevinç hisslərini yaşaya-yaşaya iş görməyin xüsusi yeri var, xüsusi əhəmiyyəti var. Bu konferensiyanın əlbəttə ki, böyük əhəmiyyəti var. Bizim qonaqlarımız var həm Türkiyədən, həm Rusiyadan, həm Almaniyadan və bu konferensiyanın fikir mübadiləsi apararaq bu günləri Azərbaycan urologiyasının, andrologiyasının səviyyəsini meydana qoymaq və eyni zamanda da dünyada bu günləri bu sahədə olan böyük mütəxəssislərin çıxışı ilə bizim nəyi daha da təkmilləşməyə ehtiyacımız var. Fikir mübadiləsini aparmaqla biz hansı səviyyədəyik və hansı səviyyəyə doğru can atmalıyıq, yol getməliyik düşüncəsi ilə bu yaşamalıyıq əhəmiyyəti xüsusi yer tutur. Bax, ona görə də bu konferensiyanın əhəmiyyəti çox böyükdür. Fikir mübadiləsi və Azərbaycan səhiyyəsinin, Azərbaycanın biz ki, müəyyən sahəsini bu günləri təmsil edirik. Bu sahəni elə öyrənmək, bizim həkimlərimizin bu sahədə elə təcrübə əldə etmək ki, Azərbaycan vətəndaşı ehtiyacı olanda başqa ölkələrə getməyə ehtiyac duymasın. Öz vətənində öz müalicəsini təmin eləyə bilsin. Zirvəsində burada olmaq bizim üçün böyük bir onur. Bizim Azərbaycanla ilişkilərimiz çox eski dövrə dayanıyor. 20-25 yıl öncə Südeyev İmamverdiyev rəhbərliyində İlham Hamidov kardeşimizlə İstanbul'da geçirdiğimiz süredən sonra Azerbaycan'da androloji, üroloji son derece inkişaf etti. Daha önce de zaten sempozyumlar düzenleniyordu. Bu toplantı dediğim gibi 21. toplantı, aynı zamanda androloji zirvesi 200'e yakın hemkarımızın katılımıyla gerçekleştiriliyor. Türkiye'den de bizim son derece değerli konuşmacılarımız var. Volkan Turcu kardeşimiz, Murat Binbay kardeşimiz, Ali Ersin Zümrütbaş, Hakan Taşkapı, Bahadır Ermeç gibi arkadaşlar kongreye katılım sağlıyorlar. Bu ilişkiler artarak devam edecek. Akademik işbirliği. Ürolojide alt branşlar var ve alt branşlar işte androloji, inkontinans, idrar kaçırma, kanser, pediatrik üroloji, endoroloji, transplantasyon gibi alt branşlar var. 5-6 tane alt branş var. Bu alt branşlarda her yıl hem bilimsel açıdan hem teknolojik açıdan gelişmeler oluyor. Dernek de bu gelişmeleri son derece yakından takip ederek bu beynelhalk konuşmacıları Türkiye dışında da davet ederek Azerbaycanlı ürologların eğitimine katkıda bulunuyor. Aynı zamanda dünyada üretilen bilgi, yeni bilgi de meslektaşlarıyla paylaşılmış oluyor. Bizim oturumda, androloji oturumunda penis protezi, mutluluk çubuğu diyoruz biz. Türkiye'de bilmiyorum sizin burada Azerbaycan'daki şey nasıl, terminoloji.
Peyronie hastalığı, penis eğriliği, medikal tedavisi ve cerrahi muhalicesi konuşuldu. Aynı zamanda işte testisten sperm elde etme konusunda bir konuşma vardı. Ve son bölümde ise robotik böbrek tümörü konuşuldu. O onkoloji ile alakalı ama bizim oturumun içinde o da mevcuttu. Burada olmaktan son derece bahtiyarız. Zaten açılış konuşmasında da Azerbaycan'ın sevinci bizim sevincimizdir. Üzüntüsü, derdi, yeis deriz biz. Yeisi bizim yeisimizdir. Sloganı gereğince bu sevinçli günde ortak şeyi, şöleni paylaşmak bizim için büyük onur, gurur. Ben giydiremeliyim ki bu 21. Azerbaycan Urologlarının ve Androloğlarının simpozyumu aynı zamanda Bakı Beynəlxalq Androloji Zirvəsi bugün baş verir. Bu hadisə bizim için çok əhəmiyyətlidir. Azerbaycan elmi için, urologiya elminin inkişafında bu toplantıların büyük əhəmiyyəti var. Ve bu toplantıda 5-6 ülkeden xarici qonaqlarımız var. 200 Azerbaycan urologu ve androloğu iştirak edir. Toplantıda en önemli meselelerden birisi de odur ki, bu toplantıda Avropanın androloji ekspertleri, Profesör Doktor Ataş Kadoğlu, İtalya'dan Andrea Kocki, Rusya'dan Anar Penahov, o zülmeden dediğim Türk profesörleri təxminən bir komandada 6 kişi olmaqla təşrif buyurmuşlar. Kongrenin əsas amacı bilgi artırmaq, bir-birimizdən təcrübə müalicəsi aparmaq və bu bilgilərin sonunda da xəstələrimizi daha effektiv müalicə etməkdir. Bildirməliyəm ki, bu kongre zamanı biz Azərbaycan androloqları olaraq bugün artıq Avropanın androloji protokollarını tərcümə etmişik Azərbaycan androloqlarının idarə heyəti tərəfindən və bu bütün urologlara və androloqlara paylanacaq. Bu o deməkdir ki, artıq Azərbaycan urologları, androloqları protokollarla işləyəcəklər, Avropa standartlarla işləyəcəklər. Düşünürəm ki, bu günkü yeni texnologiyanın tətbiqi və yeni təcrübələrin bir-birindən mübadiləsi daha effektiv müalicə etmə imkanını artıracaqdır.